Hiçbir zamaniyet öğretmeyecekler. İmkan olan kadar, zal tutan kadar adam içeri bırakacaklar. Ama o sebepten ki burada mahkeme çok gelir, biz onlara mani olmayak, kalanları çölde gözleyecek. Yer boşaldıkça yer verecekler bize. Yani en azından söz verdiler ki, müdahale edemeyecekler. Biz taraftan da ben söz verdim ki, problem olmayacak. Proses 10 dakika çekti. Sebep o oldu ki vekiller yoktu. Vekillerin iştiraki olmadı. Mahkeme geçebilmez. Üstelik çekilişe qadağa aparıblar, qadağa koyublar, zala girmek düzdür. Bir balaca iri zal verdiler, ama zalın hamısının yerlerini tutmuşlar polis işçileri. İki tane, üç tane yer boşaltmışlar, şart koymuşlar. Üç nəfər jurnalist girsin, onları da elə axtarış apardı, kameraların altında. Jurnalistler imtina edilir içeri. Ona göre gene de gözümüzün qabağı normal prosesdir, normal şərait yaratmırlar. Evvelden danışmışdı, polisin reisiyle de, məhkəmə sədriyle de danışmışdı ki, normal sivil formada qayda qanuna uyğun keçəcəyik. Biz tərəfdən bir dana qanun pozuldu. Biz tərəfdən mən gəlmək məhkəmə gələn tərəfdən. Amma yenə də bunun daxilələr, bu qadağalar zaten. Burada məlumat var ki, kənardan üç nəfər adamı aparıblar məhkəməyə gələnlər. Belə incident olmuyor, yol vermiyor bizim uşaqlar. Ama buna normal məhkəmə prosesi demək, məhkəmə təxirə salınır. İndi organizasiya görə vəkillər nəyə görə gəlməyib və nəyə görə təxirə salınır. Məhkəmədə oldunuz, yəni Tayyip Arzadəyə söz verəndə nə dedin? Talib Bağızadə əvvəl bunu buyurdu ki, biz öz vəkilimizin bütün hüquqlarını məhdudlaşdırmağa haqqımız çatır. Ona görə də biz istəmirik ki, vəkillər gəlsin, indi bura iştirak etsin. Neçə məhkəmədir ki, proseslər keçir, heç bir vəsadətlər qəbul olunmur. Ona görə də biz özümüz razılaşmışıq ki, vəkillər gəlməsin, məhkəmələrdə iştirak eləməsin. Vəsadətlərdən biri də bu idi ki, məhkəmə zalı geniş götürülsün, amma nisbətən, keçən məhkəməyə nisbətən biraz geniş götürüldü, amma orada Hacı Talib özü buyurdu ki, buradakı cinayətkarlar buradadır və əli ilə də işarə edəndə həmin şəxs istədi acıya nəsə sözsün, acı dalınca da buyurdu ki, siz şərəfsizsiniz. Dalınca da hakimə buyurdu ki, sizlərdə burada məhkəmə deyil, supermarketdir, siz buranın işçilərisiniz, səbəbkarı da budur ki, siz burada rüşvət alırsınız. Yəni bu məhkəmə prosesləridir. Axırın sözü buyurdu. Bundan sonra, yani Xalit Bağırov'un məhkəmi insan yoksa Anar Qasım'ın cavab? Yok, iki tane vəkildən biri dedi, tamamıyla mən gəlməyəcəm, vaxtım yoxdur, başqa prosesdəyəm. O birisi vəkil də buyurdu ki, biz yarım saatdən sonra ola bilər, gələ bilək. Ona görə də hakim məhkəmənin 2 saat 2-yəcə təxirə salıb. Hansı vəkil insan yazdı ki, bundan sonra gəlməyəcək, cavab edir? Bundan sonra yox, bugünkü məhkəməyə gəlməyəcək. Mən bildiyimi görə cavab.